Salam dəyərli izləyicilər, hər biriniz kanalımızda xoş gəldiniz. Bu gün sizlərə 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 62-63-də yerləşən qarışıq ədədlərin toplanması mövzusunu izah etmək istəyirəm. Qarışıq ədədlərin toplanması məxrəcləri eyni olan ədədlərin toplanılmasına bənzəyir. Sadəcə olaraq burada tam hissələri toplayıb tamda yazırıq. Sonra kəsr hissələri məxrəci eyni olan kəsrlərin toplanma qaydasını istifadə edərək topluyuruq. Məsələn nümunəyə baxaq. 1 tam 1/4 + 2 tam 1/4 1, 1 tamdan 2 tamı topluyuruq. 3 tam 1/4 ilə 1/4-ü topluyuruq 4/4. Təbii ki bu məxrəcləri eyni olan qarışıq ədədlərin toplanmasıdır. Məxrəcləri müxtəlif olan qarışıq ədədlərin toplanmasını isə biz 6-cı sinifdə öyrənirik. Bir daha təkrər edirik. Qarışıq ədədləri toplayarkən əvvəlcə tam hissələr toplanır. Tamda yazılır. Sonra kəsrin məxrəci eyni qalır, surətləri toplanıb surətdə yazılır. İndi gəlin öyrəndiklərimizi çalışma həllinin üzərində tətbiq eləyək və onun öncə e, modelləşdirilməsinə də baxa bilərik ki, necə modelləşdiriblər. 1 tam 4-də 1-i bir dənə bütöv, düzbucaqlı və ikinci düzbucaqlının da 4-də 1 hissəsini qeyd ediblər, olub bütün 1 bütün 4-də 1. İkincidə 2 iki dənə bütün, 2 tam deməkdir. 4 yerə bölünüb biri rənglənib 2 tam 4də 1 deməkdir. Toplayanda 1, 2, 3 bütöv var. 3 dənə bütöv götürüblər. 4də 1, 4də 1, 4də 2 deməkdir. İndi gəlin bunları çalışmalar üzərində tətbiq eləyək və işləyək. Çalışma 1-də cəmə uyğun modellər qurun. Birincisini modelləşdiriblər. Görək necə modelləşdiriblər. 2 tam 6-da 2 + 1 tam 6-da 3. 2 tam 6 da 2. Hər bir e, düzbucaqlı 6 bərabər hissəyə bölünüb və rənglənib. 2 dənəsi bütövdür, çünki bu 2 tamdır. Digəri 6 yerə bölünüb, 6 dənəsindən sadəcə 2si rənglənib. 1 tam 6 da 3. Bir dənə düzbucaqlı bütövdür, ikinci düzbucaqlı 6 hissəyə bölünüb 3 rənglənib. Toplayanda 1 2 3 dənə bütöv düzbucaqlı, 1 2 3 4 5 dənə də 3-ünsün 4-ünsündən də cəmi 5 dənəsi rəngli göstərilib. Bu da olur 3 tam 5də 6da 5 kəsri. İndi gəlin hər birini biz də buna uyğun hesablayaq və modelləşdirək. Çalışma 1 nömrə nömrə 1 bir, ikincisi. Birincisini yazıblar burada, ikincisini biz yazırıq. 4/1 + 2 tam 4/1. Nə deməkdir? Əncə cavabını tapaq. 2 tam bunun tam hissəsi yoxdur. Ona görə 2 tamın özü qalır. 4-də 1-lə 1-i topladım ki, məxrəciyni qalır, surətlər toplanır, surətdə yazılır. İndi modelləşdirək. Bir dənə düzbucaqlı götürürəm. 4 bərabər yerə bölürəm. 1-ni rəngliyirəm. Bu oldu 1/4 kəsri. Üstə gələk 2 dənə bütöv düz bucaqlı götürəcəm, 4 bərabər yerə bölünmüş. Hər biri də rənglidir, bunlar bütövdür. Siz qələmlə, rəngli qələmlərlə rəngləyərsiz ki, maraqlı alınsın. Bir dənəsi də 1/4-dür. 1 2 3 4 yerə bölünüb bir dənəsinə rənglərdir. İndi bunları cəmlədikdə bərabərdir. Hansı hissə alınacaq? 2 bütöv düzbucaqlı. Çünki 2 tamdır. 2 bütöv düzbucaqlı alındı. 1/4 burada, 1/4 burada. 4, -də 4 -də dənəsinin hansı rəngləndiriləcəyini üçüncüsinə. Buradan da sadəcə 2 dənəsi rəngləndi bu şəkildə. İndi isə keçəyik üçüncüsinə. Hesaplayaq o yunca 1 damla n 2 damla toplayanda 3 damləyir. Məxrəclər 8 də olduğu kimi qalır. Surətlər toplanıb surətdə yazılır. 3-n 2-ni topladım 5. Sadəcə gördüyünüz kimi surətlər toplandı və tamlar toplandı. Məxrəc eyni ilə qaldı. İndi modelləşdirək. Bir dənə düzbucaqlı götürürəm. 8 bərabər yerə bölürəm. Bu bütövdür. İkincinisə 8 dənəsindən 3 dənəsini rəngləyəcəm. qələmlə rəngliyirəm bunu. Bir dənəsi bütövdür. Siz rəngli qələmlərlə rəngləyin. Bir dənəsi bütövdür. Bir dənəsi nəsə sadəcə 8 dənədən 3 dənəsini rənglədim. Keçək ikincisinə. Üstə gələk. 2 tam, 2 dənə düzbucaqlı bütöv olacaq. 2 dənəsi bütövdür, 1 dənəsini isə 8-dən sadəcə 2 rəngləniləcək. Məndə orada yer qalmadığı üçün aşağıdan yazdım, siz ardıcıl yazın. Digərinin davamıdır. Bu ikisi də bütövdür. Cavab isə verəcək bizə. 1 2 3 dənə bütöv. 1 2 və 3 dənə bütöv. 3 dənə bütövdür, 4-üncünü isə 3, 5 dənə hissəsi rəngli olacaq. İnteraktiv üç dənəsi bütövdür. Siz bunu rəngli qələmlərlə qəşəng çəkə bilərsiniz. Məndə rəngli qələm yoxdur, sadəcə qara qələmdir. Burdan isə 5 dənəsi rənklidir. İndi keçək ikinci çalışmamıza, nömrə 2. Cəmi tapın misallardan birinin həllini modellə təqdim edin. 1. 2 tam 3/1 + 1 tam 3/1 = Tamlar toplanır. 2 tamla 1 tamı toplayanda 3 tam verir. Məxrəclər eyni olduğu kimi qalır. 1 ilə 1i toplayanda 2 verdi. Surətlər də toplandı, surətdə yazıldı. İndi gəlin bunun həllini modellə verək. 2 dənə bütöv düzbucaqlı götürürəm, 3 yerə böləcəm. Birini isə sadəcə 1/3-ünü rəngləyəcəm. Bunlar bütöv. Bunsa sadəcə 1/3-i. 2 tam 1/3 + 1 tam 1/3. Bir. bir dənəsi bütöv. Bir tənəsində sadəcə 3-dən biri. Bərabərdir. Cavabımız da 1, 2, 3 dənə bütöv. 3 dənə bütövdür, 4-cüsünün isə 3-dən 2 dənəsi rəngli olacaq. 1, 2 dənə, 3-dən 2 dənəsi rənglidir. Digərləri isə bütöv. Bular tam hissədir. digərlərini modellə təqdim eləməyib, sadəcə cavabını yazırıq. Sadəcə birini tələb eləmişdilər. 2 tam 6 da 1 + 2 tam 6 da 3. 2 tam, 2 tam, toplayana da 4 tam. Məxrəclər 6, 6 eynidə olduğu kimi qalır. Surətləri topluyuram. 1-nı 3-ü toplayana da 4. Keçək üçüncüsinə. 1 tam 8-də 3 üstə gələk 3 tam 8/3 bərabər 1 tam 3 tam toplayanda 4 tam eləyir. Məxrəclər 8 də olduğu kimi qalır. 3 ilə 2-ni toplayanda 6. Sonra keçək 4-üncüsünə. 2 tam 9/5 + 9/1. Bunun tam hissəsi yoxdur. Ona görə 2 tamın elə özü qalır. Məxrəc 9 də olduğu kimi qaldı. Surətdə 5 ilə 1i toplayanda 6. İndi isə keçək üçüncü çalışmamıza. Nömrə 3. Xalq çalğı alətləri ansamblı konsert qabağı 3 gün məşq etdi. Ansambl birinci gün 3 tam 6 da 1 saat, ikinci gün 4 tam 6 da 2 saat, 2 saat, üçüncü gün isə 6 altı tam 6 da 1 saat məşq etdi. Xalq çalğı alətləri ansamblı 3 gündə cəmi neçə saat məşq etdi? Birinci gün 3 tam 6 da 1 saat. İkinci gün 4 tam 6 da 2 saat. 3. gün 6 tam 6 da 1 saat. Biz bu 3 günde birlikdə cəmi neçə saat məşq elədiklərini tapmalıyıq. Bunun için cəmləyirik. 3 tam 6 da 1 4 tam 6 da 2 6 tam 6 da 1 3 tam 4 tam 6 tam topluyuram. 3-ün üstünə 4 gəldim 7, 7-nin üstünə də 6 gəldim 13 tam. Məxrəclər hamsında 6, 6-da olduğu kimi qaldı. Surətləri topluyuram. 1, üstünə 2 gəldim 3, üstünə də 1 gəldim 4. Deməli, 3 gündə cəmi 13 tam 6-da 4 saat məşq eləmiş olublar. İndi isə keçək 4-cü çalışmamıza. Səlim Əhmədgilin evinə qədər 5.2 kilometr, sonra isə Əhmədlə birlikdə Həsəngilin evinə qədər daha 1.5 də 1 kilometr yol getdi. Səlim neçə kilometr, cəmi nə qədər kilometr yol getdi? Nömrə 4. Əhmədgilə qədər Əhməd ilə qədər 5/2 kilometr yol gedib. Əhmədlə birgə birlikdə Bir tam 1 tam 1/5 kilometr yol gedib. Onda cəmi 5/2 üstə gələk 1 tam 5də 1 kilometr yol getmiş oluq. Cəmliyə görək. 1 tamla toplanası tam yoxdur. Ona görə 1 tamın özü qalır. Məxrəclər eynidolduğu kimi qalır. Sürətlər toplanıb sürətdə yazılır. 2 ilə 1 toplandı 3. Cəmi 1 tam 5də 3 kilometr yol getmiş olur. İndi isə keçək 5-ci çalışmamıza. Məlahət xanım hazırladığı salata 2 tam 8/3 kq pomidor, 1 tam 8/1 kq kök, 4 tam 8/4 kq badımcan əlavə etdi. Məlahət xanım salata nə qədər tərəvəz əlavə etdi? Nömrə 5. Pomidor nə qədər əlavə edib? 2 tam 8/3 kq kök 1 tam 8də 1 kq sonra badımcan 4 tam 8də 4 kq Cəmiyə qədər ə, tərəvəz əlavə elədiyini tapmaq üçün bunları cəmləməliyik: 2 tam 8/3 + 1 tam 8/1 + 4 tam 8/4. Əvvəlcə tamları toplayıram: 2 tam, üstünə 1 tam gəldim 3 tam, üstünə 4 tam gəldim 7 tam. Məxrəc 8d olduğu kimi qaldı. 3-nü 1-i topladım 4, dörd. 4-ün üstünə 4 gəldim 8. 8-i 8-ə böləndə 1 eləyir. O 1-i də 7 tam üstünə gələndə 8 tam eləyir. 8 kq. İndi isə keçəcəyik 6-cı çalışmamıza. Nümunəni araşdırın və hesablayın. Burda nümunədə bizə verib 3 + 2 tam 4-dür 3. Əvvəlcə tam hissələri toplayın. 3 tamla 2 tamı toplub kənarda yazılır. 4/3-ü yenə kənar hissədə qeyd ediliblər. 3 tamla 2 tamı topluyursan 5 tam + 4/3, 5 tam 4/3. Gəlin bunu uyğun biz də yazaq. Nömrə 6. Yəni tamları ayrıca toplayıb kəsirdə yanına yazırıq. 5 + 4/8də 5. 4/8də 5 qarışıq ədəddir, tam və kəsirdən ibarətdir. Onu bu şəkildə sadələşdiririk. 5 + 4 tam + 8/5. Tamlan kəsrini ayırdıq bir-birindən. 5 tamla 4 tamı toplayanda 9 tam + 8/5. Tam və kəsri topluyarkən tam yazılır, kəsri isə sadəcə yanına qeyd olunur. Bu qədər asan. Sonra keçək üçüncüsinə. 6 tam 5də 2 + 9 = 6 tam yenə qarışıq ədəddir. Biz onu 6 + 5/2 kimi yaza bilərəm. + 9. Tamla tamı toplayıram. 6 tamla 9 tamı toplayanda 15 tam + 5/2. Bu da bizə verir 15 tam yanına da yazdıq 5/2 kəsrini. Sonra keçək dördüncüsünə. Dördüncüsündə nə şey yazılıb? 7də 18 + 3. Öncə 7də 18 düzgün olmayan bir kəsirdir. Onu qarışıq ədədə çevirək. 18-in içində 7 2 dəfə yerləşəcək. 14. 7*2=14. 18-dən 14-ü 14 çıxanda qalıq 4 qalır. + 3. 2 tam 7də 4 qarışıq ədəddir. Onu 2 tam üstə gələk 7də 4 + 3 şəklində yazdım. Bərabərdir 2 tamla 3 tam topladım 5 tam. Yanına da qeyd elədim 7də 3-ü. 7də 3 yox, 7də 4-dür. O da bərabərdir 5 tam 7də 4-ə. Tam ədədlə kəsr ədədi topluyarkən tam yazılır, kəsrsə sadəcə yanına qeyd olunur. İndi isə keçək yeddinci sualımıza, nömrə 7. Birincisi. 5də 1 hissəsi ilə 5dəki hissəsinin cəmi 18 olan ədəd hansıdır? 5də 1 hissəsi ilə 5dəki hissəsinin cəmi 18 olan ədəd hansıdır? 5də 1 + 5də 2. Əvvəlcə tapdım ki, 5də 3. 5də 1 hissəsi ilə 5də 2 hissəsinin cəmi 5də 3 hissə deməkdir. 5də 3 hissəsi 18 olan ədəd. Biz bunu tapmalıyıq. Hissiyə görə ədəd taparkən ədədi hissə göstəricisinin surətinə bölüb aldığımız cavabı məxrəcinə vurmalıyıq. 18-i böldüm 3-ə bərabərdir 6. 6-nı da vurdum 5-ə bərabər 30. Deməli həmin ədədimiz 30 imiş. İndi keçək 7-nin ikincisinə. Bir ədədin 1/4 hissəsini 2 dəfə azaldıb üzərinə 5 gəlsək 20-nin 1/4 hissəsinə bərabər olar. Öncə hansı ədədi bilmirəm? Hər hansı bir ədədin x ədədinin 1/4 hissəsini 2 dəfə azaldıb üzərinə 5 gəlsək. Tənlik kimi də yaza bilərdik bunu. x * 1/4 x ədədinin 1/4-i deməkdir. Hər hansı ədədin 1/4-i Bunu 2 dəfə azaltmaq 2-yə bölmək deməkdir. Üzərinə də 5 gəlsək, 20-nin 4/3 hissəsi alınar. 20 * 4/3. Bunu belə kəsr şəklində ifadə edib tapmaq olardı. Biraz böyük yaş dövrü üçün. Belə yazmaq olar. Amma tam əksin də eləyə bilərik. Gəl indi ardıcıl həllini öyrənək. Bizə dedi ki, hər hansı ədədin 1/4 hissəsini 2 dəfə azaldıb üzərinə 5 gələndə 20-nin 4/3 hissəsi alınır. Biz öncə 20-nin 4-də 3 hissəsini hesablayaq. 20-nin 4-də 3 hissəsini tapmaq üçün 20-ni 4-ə böldüm, 5, 5-i də vurduğum 3-ə bərabər də 15 elədi. 20-nin 4-də 3 hissəsi 15 elədi. Nəyinsə üzərinə 5 gəlib 15 almışamsa, 15-dən 5-i çıxıram. Ardıcıl Dediyinin tam tərsini edirəm. 15-dən 5-i çıxanda 10 aldıq. Baxın bura. Nəyinsə üzərinə, nəyinsə üzərinə 5 gəlib, buranın cavabı 15 idi. 15 almışdım. Nəyinsə üzərinə 5 gəlib 15 almışdım. Deməli 10 uymuş həmin ədədə. Bu hissə oldu 10. Nəyi isə 2-yə bölüb 10 almışam. Onda 10-u 2 vurmalıyam. Həmin o ədədi tapmaq üçün. 20 Bu hissənin də cavabı 20-dir. Nəyin isə 4-də biri 20 idi? Onda biz 4-də bir hissəsi 20 olan ədədi tapırıq. 20-ni böldüm 1-ə bərabərdir 20, 20-ni də vurdum 4-ə bərabərdir 80. Həmin ədəd oldu 80. Orda deyilən ardıcıllığın tam əksini eliyərək biz gəlib bu çalışmanı həll edə bilərdik, bildik. Eyni qayda ilə bunu tənlik kimi də həll etsəydik bu nəticəyə gələrdik. İndi isə keçək 8-ci çalışmamızın nömrə 8. Şəhla 296 səhifəlik kitabın Kitab neçə səhifədir? 296 səhifə. Kitabın 8də 1 hissəsini cümə 8də 1 şənbə cümə günü kitabsa cümə, şənbə günü, hə. 8də 3 hissəsini oxudu. Rəhla bazar günü kitabın neçə səhifə, qalan səhifələrinisə bazar günü oxudu. İndi gəlin tapaq görək bazar günü neçə səhifə oxuyub. Öncə oxuduğu səhifələrə baxırıq. 8/1 + 8/3-dür. Bu da bizə 8/4. Biz 296 səhifənin 8/4-ünü oxumuşuq. 296-nı böldüm 8-ə bərabərdir. 3 dəfə 24, 56-nın içində 7 dəfə, 37. 37-ni də vuracam 4-ə. -də. 4 dəfə 7 28, 2 qaldı. 4 dəfə 3 12 2 də yadı 14. 146 səhifə oxunub. Qaldı 296 səhifə idi, 146-sı oxunub. Bərabərdir. 296 8 8 deyib 6 yazıram bura. 16-dan 8-i çıxanda 8. 8-dən 4-ü çıxanda 4. 2-dən də 1-ni çıxanda 1. Deməli 148 səhifəni bazar günü oxudur. Bu qədər qaldı. qarışıq ədədləri toplayarkən kəsr hissələrinin cəmi düzgün olmayan kəsr olarsa, onun tam hissəsini ayıraraq tamın üzərinə əlavə etmək lazımdır. Belə bir kiçik qaydamız var. Mənim kitabımda silindiyi üçün bəzi hissələri onruşqa ilə yazmışam. Sizin kitabınızda yəqin ki aydın görsənir. Nümunəyə baxaq. 2 tam 7də 3 + 1 tam 7də 6 = Tamla tamı topladım 3 tam 7-yəni idi, məxrəc olduğu kimi qaldı. Surətlə 3-nı 6-nı toplayanda 9 eləyir. 3 tam 7-də 9. 7-də 9 hissəsi düzgün olmayan kəsr olduğuna görə, fikirləşirəm ki, 9-un içərisində 7 neçə dəfə yerləşir? 1 dəfə bütöv yerləşir. Həmin o 1-i 1 tamı. 3 tamın üzərinə gəldim, 4 tam 7-də qalıqda 2 qaldı. İndi həmin qaydanı tətbiq edərək gəlin aşağıdakı misallara baxaq. Nömrə 9. 9-cu çalışmada 1. 2 tam 8də 3 + 1 tam 8də 7. 2 tamla 1 tamı toplayanda 3 tam, 8də 3 ilə 7-ni toplayanda surət 10 eləyir. Bunu da yaza bilərəm 3 + 8də 10. Tam və kəsr hissəsini ayırdım. 3 tam olduğu kimi qalır. Onun içərisində 8 bir dəfə yerləşəcək. 1 tam 8də 8 dəfə 1 8, 10-dan da 8-i çıxanda qalıq 2 qalır. İndi tamla tamı topladım. 3 tamla 1 tamı toplayana 4 tam. 8-lik ikinə də yanına yazdım. Keçəy eyni qayda ilə ikincisini işləyəy. İkincisində 1 tam, 14-də 13, üstə gələk 14-də 6. 1 tamla toplanan tam yoxdur, ona görə özünü yazıram 14-də. 13 ilə 16, 13 ilə 6-nı toplayanda 19 eləyir. 1 tam üstə gələk 14-də 19. Bunları ayrı-ayrı yazdım. Tam və kəsr hissəsinə ayırdım qarışıq kəsri. 1 tam olduğu kimi qalır. 19-un içində 14 1 tam yerləşir. Qalıqda 5 qalır. 1 tam 1 tam. 2 tam 14-də 5. İndi keçək üçüncüsinə. Üçüncüsündə 2 tam 9 da 4 + 1 tam 9 da 7. 2 tamla 1 tamı toplayanda 3 tam, məxrəc eynid olduğu kimi qalır. 4-lə 7-ni toplayanda 11. 3 tam + 9 da 11, ayrı-ayrı hissələrə ayırdım. 3 tam qalır. 11-in içində 9 1 dəfə yerləşir, qalıqda 2 qalır. 3 tamla 1 tamı topladıq. 4 tam 9 da 2. 4-cüsünə baxaq. 1 tam 11-də 7 + 1 tam 11-də 9. 1 tam 1 tam 2 tam 11-də 7 ilə 9 toplayanda 16 eləyir. Bunu 2 + 11-də 16 şəklində ayırdım, yazdım. Bərabərdir. 2 tam üstə gələk. 16-nın içində 11 1 dəfə yerləşir, qalıqda 5 qalır. 11 dəfə 11 11 üstünə də 5 gələndə 16. Bəli. 2 tamdan 1 tam toplayanda 3 tam, 11-də 5. İndi isə keçək 10-cu çalışmamıza, nömrə 10. Düzgün olmayan kəsrləri toplayın və cəmmimi qarışıq ədəd ilə ifadə edin. Nümunəyə baxaq. 3/14 + 3/11. Məxrəclər eynidə olduğu kimi qalır, surətlər toplanıb surətdə yazılır. 3/25. 25-in içində 3 8 tam yerləşir, 1 də qalıq qalır. Eyni qaydadan gəlin biz də tətbiq edək. 4/15 + 4/23 = 4/, 23, 4 Surətlər toplanır. 15 + 23 = 4/ də. 38. 38-in içində 4, 4 dəfə 9, 36 eləyir, qalıqda 2 qalır. İkincisinə baxaq. 7də 19, üstə gələk 7də 15 bərabərdir 7də 15 üstə gələk 19 7də 20, 34. 7 dəfə 4, 28 eləyir. Qalıqda 6 qalır. Üçüncüsünə baxaq. 5də 18 + 5də 14 + 5də 22. 5də 18 + 14 + 22 = 18 20 30 40 54. 54-ün içində 5 10 dəfə yerləşəcək. 10 tam 5 də 4 də qalıq qalacaq. Keçək 4-üncüsünə. 4-üncüsündə 6 da 15. Üstə gələ 6 da 19. 6 da 15 + 19 = 6 da 20 34 bərabər 6-da 34-ün içində 6 5 dəfə yerləşəcək. 6 də 5 30 eləyir, qalığı da 4 qalacaq. İndi isə keçək 11-ci çalışmamıza. Nömrə 11. Toplama əməlini yerinə yetirin və müqayis edin. 1-ci 1 Bir tam 6-da 5 üstə gələk 2 tam 6 da 4 boş dairə var 3 tam 6 da 1 hansı böyükdür onu tapmalıyıq öncə bu hissənin cavabını tapaq 1 tam 2 tam 3 tam 6 da 5 ilə 4-ü toplayanda 9 eləyir 6-nın içərisində 9 bir dəfə bütöv yerləşir o birini 3 tamın üzərinə gəlirəm 4 tam 6 da qalıqda qaldı 3 bu hissənin də cavabı 3 tam 6 da 1dir Hansının tam hissəsi böyüksə, o böyük sayılır. Bu biri. İkincisinə baxaq. 2 i̇ki tam 11-də 5 + 11-də 7 boşluq işarəsi 3 tam 11-də 4. 2 tam bu hissənin cavabını tapaq. 2 tam 11-də 5 ilə 7-ni toplasaq 12 2 tamı tutsaq 11-də 12 düzgün olmayan kəsirdir və 12-nin içərisində 11 1 bütöv yerləşir. O 1 tamı da 2 tamın üzərinə gələndə 3 tam eləyir, 11-də qalıqda 1 qalır. Bu da 3 tam 11-də 4-dür. Hansı isə daha böyükdür? Təbii ki, bu hissə daha böyükdür. Keçək üçüncüsinə. 12-də 5 + 12-də 3 boşluq işarəsi 3-də 1. Əncə bu hissəni topluyuram. 12-də 5 ilə 3 toplandı 8 eləyir. Hər tərəfi 4-ə bölsəm 3-də 2 alınır. Bu hissə də 3-də 1-dir. Məxrəcləri bərabər olan kəsrlərdə surəti böyük olan kəsir böyük olur. İndi keçək oyunun ikinci çalışmamıza, nömrə 12. Kəsrlərin surət və məxrəcini eyni ədədə bölməklə məxrəclərini bərabərləşdirin və cəmi tapın. Birincisi 1/3 + 9/27 + 18/6. 1/3-ün məxrəc və surətini heç bir ədədə bölə bilmərik. Burada da deyir ki, kəsrlərin surət və məxrəcini eyni bir ədədə bölməklə məxrəcləri eyniləşdirin. Deməli bu kəsri heç nəyə bölə bilmiriksə Məxrəc 3 olaraq qalacaq. Bəs 27-ni nəyə bölüm ki, məxrəc 3ə çevrilsin? 9-a. 18-i nəyə bölüm ki, məxrəc 3ə çevrilsin? 6-ya. 2-ci kəsrin hər tərəfini 9-a, 3-cü kəsrin hər tərəfini 6-ya bölürəm. 3/1 olduğu kimi qalır. Üstə gələk 27/9, 9/9. Üstə gələk 18/6, 6/6. 1/3 yenə sadədə olduğu kimi qalır. Məxrəcdə 27-ni 9-a böləndə 3, 9-u 9-a böləndə 1. 18-i 6-ya böləndə 3, 6-nı 6-ya böləndə 1. Bu da bizə verir 3/3. O da 1 deməkdir. Sonra keçək ikincisinə. 6/4 üstə gələk 12/8, üstə gələk 24/16. Baxaq, birinci kəsrin surət və məxrəci ancaq 2-yə bölünə bilər. Birinci kəsrin surət və məxrəci ancaq 2-yə bölünə bilər. 2-yə bölünsə 3 qalır məxrəcdə. Bəs 12-ni nəyə bölüm ki, məxrəc 3-ə çevrilsin? 4-ə. Deməli, ikinci kəsr 4-ə bölünəcək. 24-ü nəyə bölüm ki, məxrəc 3-ə çevrilsin? 8-ə. Üçüncü kəsr də 8-ə bölünür. 6/2, 4/2. Üstə gələk. 12 bölək 4, 8 bölək 4. Üstə gələk. 24 bölək 8, 16 bölək 8. 3də 2 birinci kəsir, 3də 2 ikinci kəsir, 3də 2 üçüncü kəsir. Toplayanda 3də 6 eləyir. O da bizə 2 verir. 6-nı 3-ə böləndə 2 bütöv yerləşir, tam yerləşir. Bunda qeyd elədik, üçüncüsinə baxaq. 20/4 Üstə gələk 35/7, üstə gələk 15/3. 1-ci kəsrin surət və məxrəcini 4-ə bölə bilərik. 4-ə bölsək məxrəc 5-ə çevriləcək. Bəs 35-i nəyə bölüm ki, məxrəc 5-ə çevrilsin? 7-yə. 15-i nəyə bölüm ki, məxrəc 5-ə çevrilsin? 3-ə. Deməli, tapdıq nəyə bölünəcəklərini. 20'ni böldüm 4'e, 4'ü böldüm 4'e. Üstə gələk. 35'i böldüm 5'e, 7'ye. 7'ni böldüm 7'ye. 15'i böldüm 3'e, 3'ü böldüm 3'e. Bu bizə verir 5'de 1. Üstə gələk. 2-ci kəsir yenə 5'de 1. 3-cü kəsir yenə 5'de 1. Toplayanda da alınır 5'de 3. Belə elə bütün kəsrlərimizi hesablamış olduq. İndi isə keçəcəyik 13-cü çalışmamıza, nömrə 13. Rəngli xanaya elə ən böyük ədəd yazın ki, müqayisə doğru olsun. Ən böyük ədədi. 6 da 2 üstə gələk, kvadrat boşdur. Məxrəcdə 16-dır, kiçikdə 1-dir. Xanaya elə böyük ədəd yazın ki, müqayisə doğru olsun. 6-da 2-ni 6-da 1-i toplasanız 1-dən kiçikdir. 6-da 2-ni, 6-da 3-ü, 6-da 4-ü toplasanız 6-da 6 1 verəcək. Ona görə maksimum bu xananın yerinə hansı ədədi yaza bilərik? 3 yaza bilərik maksimum. 6-da 5 1-dən kiçikdir, amma 4 yazsaq 6-da 6 altı eləyir, 1-ə bərabər olur. İkincisinə baxaq. 8d 3 üstəgəl 1 tam 8d yenə xana boşdur. Kiçikdə 2d 1 tam var olmağını qoyduq kənara. Deməli biz bu xanıya elə bir ədəd yazmalıyıq ki, 8d 3-lə topluyanda həmin o 1-dən kiçik olsun. Ki, 2-yə çatmasınlar da. Biri burada var, topladığımız da 1-dən kiçik olsun ki, 2-yə çatmasın. 8də 5 qoysam bura, 8də 3 ilə 8də 5 8də 8, 8 eləyir və o 1-ə bərabərdir. Üstünə də 1 gələndə 2-yə bərabər olur. Deməli, bura 5 yaza bilmərik. Ən böyük 4 yaza bilərik. 3-üncüsünə baxaq. 2 tam, onda yenə kvadrat boşdur. Üstə gələk 1 tam, onda 3 kiçikdir 4. 2 tamla 1 tamı toplayanda 3 tam eləyir. Üzərinə də elə bir ədəd gəlməliyəm ki, 4-dən kiçik olsun. Yəni 2 ilə 1 topladım 3 tam. 4-dən də 3 tam çıxdım 1 tam. Yəni bu onda neçə yazıb üstünə də onda 3 gəlməliyəm ki, o 1-dən kiçik olsun. 7 yazsam, onda 10 on eləyəcək 1-ə bərabər olacaq. Üstünə də 3 tam gələndə 4-ə bərabər olur. Bu qayda pozulur. 7 yaza bilmirəmsə ən böyük 6 yaza bilərəm. Onda 9 eləyir. 3.9 da 4-dən kiçikdir. İndi isə keçək 14-cı çalışmamıza, nömrə 14. Düzbucaqlı şəkildəki sahənin uzunluğu 8.7 metr, eni isə 5.4 metrdir. Bu sahənin perimetrini tapın. Eni 5,4 metr. Uzunluğu 8,7 metrdir. Biz perimetrin tapmaq istəyiriksə, düzbucaqlının perimetrin tapmaq üçün eninlə uzunluğunu toplayıb 2-yə vurmaq lazımdır. Və ya xud enindən 2 dəfə, uzunluğundan 2 dəfə yaza bilərik. 5,4 enindən 2 dənədir. üstəgələk 8,7 + 8,7. Niyə 2-yə vurma düsturunu demirəm? Çünki burada kəsr hissələri toplayıb 2-yə vurmaqda çətinlik çəkəcəyiz. Ona görə hələ keçməyibsiz. Düzbucaqlının enindən 2 dənədir, uzunluğundan 2 dənədir. Toplayanda öncə bu ikisini bir toplayaq, bu ikisini də bir toplayaq. 5 + 5 = 10. 10-da 4 ilə 4 də 8 üstə gələcək 8 tam, 8 tam, 16 tam, 10 da 7 ilə 7 14. Bu iki hissələri də bir toplayaq. Bərabərdir. 10 tam 16 tam 26 tam. 10 da 8 ilə də 14 bizə verəcək 22. Bərabərdir. 26-nın üzərinə tutsam, 10 da 22 düzgün olmayan kəsirdir və 22-nin içərisində 12 dəfə yerləşir, 2 də qalıq qalır. Həmin o 2 tamı 26 tamın üzərinə gəlsəm, 28 tam onda qalıqdı 2 qalır. metr. Perimetri də bu şəkildə hesablaya bildik. İndi isə keçək 15-ci çalışmamıza. Elvin və Elçinin eyni məbləğdə pulu var idi. Rasim pulunun, ha, Elvin yox, üzr istəyirəm. Rasim və Elçinin eyni məbləğdə pulu var idi. Rasim pulunun 25 manatını, Elçin isə 35 manatını xərclədi. İndi Elçinin pulu Rasimin pulunun 5/4-ü qədərdir. Əvvəlcə onların hər birinin nə qədər pulu var idi? Əvvəlcə Hər birinin eyni miqdarda pul var idi. Elçinin də, Rasimin də. Rasim 25 manat xərclədi. Elçin isə 35 manat xərclədi. Bundan sonra, bundan sonra Elçinin pulu Rasimin pulunun 5/4-ü qədərdir. Yəni Rasimin pulunu 5 yerə bölsək, indiki xərcləyəndən sonraki pulunu, bu Rasimin pulunun, Rasim pulu isə bunun sadəcə 5/4-ü qədərdir. Burada da tam hissə modelini bu şəkildə veriblər. İndi şəkillə diqqətlə baxaq. Elçin 35 manat xərcliyib, Rəsim isə 25 manat xərcliyib. Elçin Rəsimdən cəmi neçə manat artıq xərcliyib? 10 manat artıq xərcliyib. O 10 manat burdakı hissəni tamamlayır. 25 25 bu hissələrdir. 10 manat isə burdakı hissədir. 10 manat elə 1/5-də biridir. 1/5 bir hissədir. Deməli 1/5 hissəsi 10 manat olan ədədi tapsaq, elə Bu Rasimin indiki pulunu tapmış oluruq. Üstünə də 25 manat gələndə əvvəlki pulu tapar. Yazıq nömrə 15. Rasim 25 manat. Elçin 35 manat. Xərclədikdən sonra Xərclədikdən sonra Elsinin pulu Rasimin pulunun 5/4-ünə bərabər olur. bərabər oldu. İndi diqqətlə bu şəkli tap bir də çəkməyəcəm. Siz amma bu şəkli çəkirsiniz. Eee, deməli bilirik. Elçin 35 - 25 = 10 manat Rasimdən çox xərcləmiş olur. Və bu Və bu rəsmin indiki pulunun 1/5-i qədərdir. 1/5-i qədərdir. Onda deməli biz 1/5 hissəsi 10 olan ədədi tapmalıyıq. 1/5 hissəsinin 10 olan ədəd tapaq. Onu böldüm 1-ə bərabərdir 10, onu da vurdum 5-ə bərabərdir 50 manat. Bu Rasimin puludur. Üstünə də 25 gəlsək, 50 + 25 = 75 manat. Hər birinin əvvəlcə 75 manat pulu olmuş oldu. İndi isə keçək 16-cı çalışmamıza, nömrə 16. Bəzək üçün alınmış 1 metr uzunluqda lentlər 20 santimetrlik hissələrə kəsildi. Öncə 1 metr bərabər 100 santimetr olduğunu tapdıq. 20 santimetrlik hissələri kəsildir. Tutaq ki, bu 1 metri ifadə eləyir. Tutaq ki, çəkirəm. A bəndi quraqda belə. Ümumilikdə bu bura 100 santimetrdir. 100 santimetr 20 santimetrlik hissələrə bölməliyəm. 100-ü böldüm 20-yə, bərabərdir 5 hissə alınacaq. Bir hissə, 2 hissə, 3 hissə, 4 hissə, 5 hissə. Biraz belə bir-birinə yaxın quraq bular. 5 dənə bərabər hissə alındı. A bəndində hər lent neçə bərabər hissəyə kəsilir? Bəzək üçün alınmış 1 metr uzunluqluqlu lentlər 20 santimetrlik hissələrə kəsildə hər lent neçə neçə bərabər hissəyə kəsildi? 5 bərabər hissəyə 1 2 3 4 5 burada yazdıq. Soru B bəndinə baxaq. Hər kiçik hissə lent 1 metrlik lentin hansı hissəsini təşkil edir? 1/5 hissəsini. 2 metrlik lentin 5də 1 hissəsini təşkil edir. Bunu şəkildən də görürük ki, hər bax bu kiçik hissə 5 dənədən birini ifadə edir. Sonrakı işlik cəbəndinə. Rəna bəzədiyi hissəyə 20 parça lent Fərhad isə 9 parça lent işlətdi. Hər birinin işlətdiyi lent hissəsini e, qarşıq ədətlə yazın. Ləna Rəna bəzədi hissəyə 12 parça lent. Fərhad isə 9 parça lent işlətdi. 12 parça lent işlədirsə 5də 12 hissə işlətmiş. 12 parça lent. Hər parçada 1/5 ifadədir. Onda bu 12də 5 hissəciklədib. 12də 5-i də 5də 12 hissəciklədib. 12-də də 5 2 tam, 5-də 2 deməkdir. Fərhad 9 parça Lent. Bu da 5/9 hissə deməkdir. 5/9 hissənin içində, tam, içində 1 tam, 9-un içində 5, 1 tam, 5/4. Hər birinin hissə işlətdiyi hissələri qarışıq ədədini göstərdik. D bəndində. Rəno və Fərhadın birlikdə işlətdikləri lent hissələrini qarışıq ədədlərin toplanması kimi göstərin və hesablayın. Rəna 2 tam 5-də 2 hissə işlədib, Fərhad isə 1 tam 9-da 4 hissə işlədib. 1 tam 2 tam, 3 tam, 9-da 2 ilə 4 dörd, dörd topladım 6. Cəmi bu qədər hissə lent işlənmiş olur. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür eləyirəm. Bu cür video dərslərin davamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidilə.